11 yaşı var, haqverdili Kənan. Ən çox möcük hissəsində ağrı şiddətli tuturdu. Axır-axır harca bu 2 həftə ərzində ayaqları çeyirdi, sağ ayağında çəkirdi. Qətiyyən otura bilmirdi, gəzənmirdi. Ağrıda gücləndikcən çox əsəbləşirdi, hədsiz başına, nə bilim, yemək, ümumiyyətlə yeməyindən də kəsilmişdi, əsəb çox güc gəlirdi. Gecə yatmırdı, elə dərman verirdi, 2 saat, 3 saat ancaq yatardı, sonra yenə qalxırdı ağrıları. Məktəbə gedirdi mi? Yox, yox, xeyir. Aydan yuxarıda məktəbə getmir. Kənanın müayinələrini araşdırdıq anası. Kənanın onurğasında 5-ci bel fəqərəsindən 2-ci oma fəqərəsinə qədər 3 fəqərə səviyyəsinin onurğada şiş var. Bu xoş xəstəli bir şişdir, amma çox böyük şişdir. Hardasa 8-10 sm-ə yaxın bir şişdir. Kənanın ayağına gedən, sidik kisəsinə gedən və bağırsağına gedən sinirlərini sıxır. Sinirlərini sıxdığına görə ağrı verir, ona görə gəzə bilmir, çətin gəzir, çətin yürüyür, problemi çoxdur. Buna görə mütləq bir şəkildə sizin oğlunuz əməliyyat olunmalıdır. Əməliyyat təbii ki, riskli əməliyyatdır. Yəni, %90-95% hallarda gözəl nəticələr ola bilir, amma 5% hallarda ayaqlarında zəifləmə, iflic olma ehtimalı var, yüksəkdir. Təbii ki, əməliyyat olunmasa ayaqlar tamamilə tutulacaq. Ona görə mütləq əməliyyat vacibdir, şərtdir və əməliyyatı mikroskopik olunacaq. Mikroskopik əməliyyat nə deməkdir? Mikroskop nəzarəti altında biz bu əməliyyatı həyata keçirəcəyik, icra edəcəyik və Allahın izni ilə ümid edirik ki, əməliyyatımız gözəl qutarar, ondan sonra hər şey gözəl olar. Gözümüz aydın olsun, əməliyyatımız gözəl qutardı, uğurla keçdi, çox böyük bir şiş toxması xaric elədik. Onurğadakı ayağa gedən bütün sinirlər sıxılırdı. Mükəmməl bir şəkildə, çox çətin, amma mükəmməl bir əməliyyatımız oldu. Özümüzü necə hiss edirik, danışırıq? Yaxşısan mı? Bəli. Necə gəzdin, nə hisslər keçirdin, bir danış özün haqqında. Yaxşı hisslər keçirdim, yaxşı keçdi. Çox sağ olun, doktor, əlinizə sağlıq, Allah razı olsun. Yəni, oğlumun əməliyyatından həqiqi mənə də çox qorxurdum. Ən çox da yeriməyin itirməyindən, özü də qorxurdu bu arədə. Çox sağ olun, əməliyyatı da yaxşı keçdi, hal-hazırda gəzməyə yaxşıdır. Çox minnətdarım, Allah razı olsun sizdən. Gözümüz aydın olsun. Yolun açıq olsun, sağ salamat.